الله أكبر الله أكبر. İslam dininin ən əzəmətli, ən mühüm ibadətlərindən biri cümə namazıdır və cümə namazı həm də İslamın ictimai əhəmiyyət kəsb eləyən ibadətlərindən biridir. Bu elə bir namazdır ki, Allah öz kitabında Cümə surəsində ki, cümə gününün şərafəti üçün bu kifayət eləyər ki, Allah Quran-ı Kərimin bir surəsini Cümə surəsi adlandırıb. Həmin bu Cümə surəsində buyurur: "Ya eyyuhəlləzina amənu, İza nudiyə lissalati min yevmil cüm'a, fəs'av ilə zikrilləh və zərul bəyi'." Buyurur: "Ey iman gətirənlər, cümə günü namaza çağırıldığınız zaman Allahı zikr eləməyə tələsün və alış-verişi, ticarəti buraxın." Cümə gününün zöhr namazı cümə namazıdır. Cümə gününün günorta namazı. Amma başqa günlərin günorta namazı ilə bunun bir fərqi var. Fərqi budur ki, əvvəla bu iki rikət namazdır. Hər günün zöhr namazı 4 rikətdirsə, cümə gününün zöhr namazı 2 rikətdir. İkinci özəlliyi budur ki, bu namaz vacibdir ki, cəmaatla qılınsın. Başqa günlərin namazları vacib deyil, cəmaatla qılınsın, müstəhəbdir. İnsan evində tək zöhr namazı niyyəti ilə namaz qıla bilər. Şam namazı, əsr namazı, istənilən namazı. Amma cümə namazı niyyəti ilə insan evində ya başqa bir məkanda tək niyyət eləyib namaz qıla bilməz. Cümə namazı hökmən cəmaatla qılınmalıdır. Başqa bir özəlliyi budur ki, cümə namazı bir yerdə qılınırsa əgər, başqa yerdə bir fərsəx məsafədə başqalarının, müsəlmanların ixtiyarı yoxdur cümə namazı qılsınlar. Ki, insanlar hamısı bir yerə cəm olsun. İki cümə namazının arası bir fərsəxdən, yəni təqribən 6 kilometrdən az olmamalıdır. Bütün bu hökmlər nə üçündür? Nəyə görə cümə namazına bu qədər təkid olunub və müəyyən bir məkanda müsəlmanlar cümə namazını qılmalıdırlar? Bu, bir daha İslam dininin ictimai məsələlərə necə diqqətlə yanaşmasının göstəricisidir. İslam hər an bizə xatırladır ki, bu din fərdi yox, ictimai dindir. Bir çox məsələlərdə, bunu biz dəfələrlə demişik, İhdina sıratəl müstəqim, bizi doğru yola yönəld. Məni doğru yola yönəld, yox. İnsan tək özünün hidayətini yox, yaşadığı cəmiyyətin hidayətini düşünməlidir. Hər gün namazında biz deməlidir ki, İhdina sıratəl müstəqim, bizləri doğru yola yönəld. Bütün insanları düz yola yönəld. Və cümə namazı bu vəhdətin, birliyin ən gözəl təzahürlərindən biridir. Ən vacib məsələlərdən biridir. Bu namaz nəyə görə iki rikət qılınır? Çünki qalan iki rikətin əvəzinə iki xütbə vacib eləyib Allah. O iki xütbə ki, biz oxuyuruq, o iki rikət namazı, namazın iki rikətini əvəz eləyir. Və müsəlmanlara da vacibdir ki, o xütbəyə diqqətlə qulaq assınlar. İslamın xütbəyə çıxışa verdiyi əhəmiyyətdir. Marifə, elmə, ayıqlığa verdiyi əhəmiyyətdir. Elə ki, azanı eşitdiniz,
Allah buyurur, alışverişi buraxın. Tutaq ki, bir insan dükanda ticarətlə məşğuldur, cümə gününün zöhr namazının vaxtı çatdı, Allah buyurur, alışverişi buraxın. Zalikum xeyrul ləkum in kuntum tə'ləmun. Əgər bilsəz, bu sizin üçün çox xeyirlidir. Dünya malı ki, o müddətdə qazanacaqsınız, ondan qat-qat xeyirlidir. Siz vaxtınızı Allaha sərf eləyin. Fəs'av ilə zikrillah. Gedin Allahı yad eləməyə. Çünki cümə namazı Allahı insanın yadına salır. Cümə namazında insan Allahı xatırlayır, Allahı görür. Cümə namazı başqa müsəlmanların dərdindən agah eləyir insanı. Cümə namazı insana başa salır ki, mən tək deyiləm, mənim əqidə qardaşlarım var. Mən onlarla bir yerdə hərəkət eləyirəm. Cümə namazı düşmənlər üçün müsəlmanların vəhdətinin nişanəsidir. Həm dosta, həm düşmənə müsəlmanların əzəmətinin və vəhdətinin göstəricisidir. Cümə namazında insanlar təkcə fiziki baxımdan çiyin-çiyinə oturmayıblar. Cümə namazında insanların ruhu birləşir. İnsanlar bir-biri ilə təmasda olmalı və bir-birinin dərdindən xəbərdar olmalıdır. Bir-birinin çətinliklərindən xəbərdar olmalıdır və bu çətinlikləri həll eləmək üçün əl-ələ verib fəaliyyət göstərməlidir, çalışmalıdır. İmam cəmaata vacibdir ki, xütbələri ayaq üstə oxusun. İlk dəfə cümə xütbələrini oturan yerdə oxumağı Muaviyyə zamanında bu bidəti icad elədilər. Cümə namazının Quranda da dəlil var. Və izarə əv ticarətən əv ləhvənin fəzlu iləyhə və tərəkukə qaimə. Elə ki, alışveriş, ticarət səsini, yəni bu bir hadisə ilə bağlıydı. Peyğəmbər xütbə oxuduğu zaman təbil çaldılar küçədə. O vaxt alverçilər, ticarət eləyənlər təbillə insanları dəvət eləyərdilər. Peyğəmbər ayaq üstə dayanıb xütbə oxuyur, Quran bunu buyurur. O ki, deyirlər, səhabələr hamısı təmiz insanlardır, paçdır, filandır. Bu surənin bu ayəsi dəlildir ki, xeyr, səhabələrin heç də hamısı fəzilətli insan olmayıb. Quran buyurur ki, elə ki, təbil səsi eşitdilər, Peyğəmbər xütbə oxuduğu halda ayaq üstə Peyğəmbəri qoyub, məsciddən hamısı qaçdı ki, birdən mal qutarar, bunlara çatmaz. Hədisdə var, 12 nəfər qaldı Peyğəmbərin xütbəsinə qulaq asırdı. Qalanları getdilər. Və tərəkukə qaimən, yəni sən ayaq üstə qaldın, səni ayaq üstə qoyub getdilər. Bu ayədən bəlli olur ki, cümənin xütbəsi ayaq üstə qılınmalıdır və bu da cümənin izzətinə və ümumiyyətlə, müsəlmanların imamının əzəmətinə olunan bir işarədir cümə namazında. Cümə namazının bir xüsusiyyəti budur ki, İmam Rızadan buyurulub hədisdə, cümə namazının xütbələrində hökmən moizə olmalıdır. Xütbənin bir cəhəti budur ki, moizə olmalıdır. Çünki moizə qəlbi yumuşaldan bir şeydir. Moizə ürəyə səfa verən bir şeydir. Hər bir insanın dünyada moizəyə ehtiyacı var. Hər bir insanın. Həzrəti Əli əleyhissalam o əzəmətdə insan Əbu Zərə deyirdi ki, sənin moizəvə ehtiyacın var, məni moizə ilə. Hərdən bugün biz bir neçə dənə kitab oxuyandan sonra elə bilirik, hamıdan savadlıyıq. Amma Əli əleyhissalam kimi bir əzəmətli insan öz sahabəsi Əbu Zər ki, nəyi öyrənib ondan öyrənib. Əbu Zərə deyir ki, məni moizə ilə. Buyurur ki, eşitməkdə təsir var, bilməkdə yox. İnsan kitabdan bir şey oxuyar, bilər, amma təsir budur ki, insan başqasının dilindən eşitsin. Hətta bildiyi bir şeyi bir adam insana danışanda, onun insanın ruhunda xüsusi təsiri var. Və cümə namazının xətibinin vəzifələrindən biri budur ki, hər dəfə Allahı insanların yadına salsın. Günahı tərk eləməyi insanların yadına salsın. İnsanlar həftədə bir dəfə ölümü, qiyaməti yad eləsinlər. Çünki biz çox və hadisələrin içində oluruq və özümüzü yaddan çıxardırıq. Ahirətimizi yaddan çıxardırıq. Hadisələrin insana qoyduğu ən mənfi təsir budur ki, insanı qafil eləyir bəzən. Hadisələr acı olur, şirin olur, müxtəlif səpkidə olur. Biz hərdən o qədər başımız işlərimizə qarışır ki, özümüzü və aqibətimizi yaddan çıxardırıq.
Din bizə cümə namazı vacib eləyib ki, ən azı həftədə bir dəfə məsciddə cəm olun və möizə vasitəsilə axirət yadınızda düşsün. Oyanın qəflətdən ayılmaq üçündür. Bu birinci vəzifəsidir. Hər bir insanın, hər bir cəmiyyətin möizəyə ehtiyacı var. Və xətib gərək cümə günləri söhbətlərində hökmən İmam Rıza əleyhissalam buyurur ki, möizəyə əhəmiyyət versin. Və ikinci özəlliyi, xüsusiyyəti budur ki, İmam Rızanın dilindən buyurulan hədisdə cümə namazında xütbə eləyən adam gərək insanları bugünün məsələlərindən agah eləsin. Bizim ən böyük çətinliklərimizdən biridir ki, biz zamanşünas deyirik, öz zamanımızı yaxşı tanımırıq. Bizim savadımız bəzən kifayət eləyir ki, biz hədisləri oxuyaq, keçmişi bilək. Amma bugün nə baş verir, bugün mənim vəzifəm nədir, dünyada nə baş verir, ölkədə nə baş verir, bu hadisələrə ayıq, düzgün qiymət vermək, təəssüf ki, müsəlmanlarda bu cəhət bir qədər zəifdir və cümə namazının əsas xüsusiyyətlərindən biri də budur ki, insanlar gərək gündəlik məsələlərindən agah olsunlar. Bu ancaq xətibin, xütbə oxuyanın vəzifəsidir. Hər bir müsəlmanın gündəlik vəzifələrindən biri budur ki, din ancaq fiqhdən, şəriətdən, əxlaqdan ibarət deyil. Bunu anlamalıdır insan ki, bu dinin məqsədi ancaq bir neçə dənə şəriət məsələsini, əxlaqi məsələləri insanlara başa salmaqdan ibarət deyil. Müsəlman gərək başa düşsün ki, nə baş verir, dünyada nə baş verir, bugün günümdə mən yaşadığım yerdə nə baş verir və mənim vəzifəm nədir bu işlərin müqabilində. Bunları anlamalıdır və cəmiyyəti hidayət eləyən adamlar da bu işdə insanlara kömək eləməlidir. Və mən təəssüflə bunu qeyd edeyim ki, bu cəhət müsəlman cəmiyyətində biraz axsıyır və bu cəhət bir qədər lazımi şəkildə təbliğ olunmur və anladılmır. Daha çox biz mənəvi, əxlaqi məsələlərə hələ yaxşı halda bunlara diqqət edib bu ictimai məsələlərdə agahlığımızı itiririk. Amma cümə namazının əsas əhəmiyyəti bundadır ki, insanlar həm də gündəlik məsələlərindən, bugün onları narahat eləyən məsələlərdən xəbərdar olsunlar. Cəmiyyəti hidayət eləməyin mənası budur ki, insanlara deyirsən, bunu eləmək olar, bunu eləmək olmaz. Hidayətin mənası budur ki, insanlara yol göstərəsən. Hidayət bu deməkdir. Bir nəfər məndən bir yerin yolunu soruşur, mən ona başa salıram ki, yolu belə gedərsən, oradan sağa dönərsən, oradan sola dönərsən və bunu başa salmaq üçün əvvəla gərək özüm yolu tanıyam. Əvvəla özüm yoldan xəbərdar olam, sonra da insanlara sadiq şəkildə o yolu doğru düzgün göstərə biləm. Hidayət, cəmiyyəti hidayət eləmək, hərdən belə misal çəkmək olar ki, maşın sürməyə bənzəyir. Görürsən, insan maşın sürür, bəzi yerdə biraz sərt sürətlə gedir, bəzi yerdə görürsən, sürəti azaldır, yer var dönmək lazımdır, yer var dayanmaq lazımdır. Hidayət məsələsi də belədir ki, yer var orada sürətli olmalıdır, yer var dayanmaq lazımdır, yer var biraz dala getmək lazımdır, yer var biraz qabağa getmək lazımdır və bunu müsəlmanlar özləri ayıqlıqla müəyyən eləməlidir. Bunun üçün müsəlmanların mütaliəsinə ehtiyac var, savadlanmasına ehtiyac var və yenə deyirəm, hər gün o qədər sürətli bir zamanda yaşayırıq ki, hadisələr çox sürətlə cərəyan eləyir və başqaları bəzən bu hadisələri bizim üçün tərtib eləyirlər, amma biz öz başımıza açılan oyunlardan xəbərsiz oluruq. Bəzən dinin bir cəhəti ilə başımızı qatıb, agahlığımızı, ayıqlığımızı əldən veririk. Cümə namazının bir əhəmiyyəti də budur ki, insanlar cümə namazında bugünlərini bilsinlər, bugün boyunlarına düşən vəzifələri bilsinlər və agah olsunlar və bir-birinlə məlumat mübadiləsi eləsinlər. Yəni, ancaq namazı qılıb bəzən dağılışmasınlar, görüşsünlər, bir-birinin halını soruşsunlar və bir-birinin çətinliyinlə, ümumiyyətlə, dünyada baş verən hadisələri sonra müzakirə eləsinlər, ya elə məsciddə müzakirə eləsinlər və bu cümə namazının ən mühüm cəhətlərindən biridir.